İşğaldan azad olunmuş Zəngilan rayonunun ərazisində düşmənin mənfi etdiyi yaşıllıq zolağının bərpasına başlanılıb. Ərazidə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin təşkilatçılığı, Daxili İşlər, Müdafiə Nazirlikləri və Dövlət Sərhəd Xidmətinin əməkdaşlarının iştiraki ilə şərq çınarları əkilib. Qeyd edək ki, ötən həftə Füzuli rayonunun işğaldan azad olunmuş Qarğabazar kəndinin ərazisində də şək çınarları əkilib və palıt toxumları səpilib. Son vaxtlar məğlubiyyəti ilə barışa bilməyən mənfur düşmənlərimiz ekosit Qarabağ torpaqlarında ekosit törədən erməni mənfur mənfurlar, o ünsürlər təbiətimizə, meşələrimizə od vururlar, meşələrimizi yandırırlar. Hətta vətəndaşlarımızın çox illər bundan öncə əkdiği ağaclar, meyvə ağacları belə məhv edirlər, dağıdırlar, yandırırlar. Təbii ki, bildiyiniz kimi indi payız əkin mövsümüdür. Biz nazirlik olaraq artıq Füzuli-də, Zəngilan-da Ağac əkmə işinə başlamışıq. Bildiyiniz kimi o ərazilər hələ də təhlükəlidir. Müvafiq qurumlar təhlükəsiz ərazini bizə təqdim etdikcə biz o ərazilərdə yaşıllaşdırma işlərinə başlayırıq. Çox sevindirici haldı ki, bu işlərdə bizə dəstək olaraq Müdafiə Nazirinin Təhsil işlər nazirinin, Dövlət Sərhəd Xidmətinin əməkdaşları da yaxından kömək olurlar. Əktirdiyimiz ağaclar əsasən bildirsə, o ərazidə ümumiyyətlə palodun 9 növ, 9 ayağın növü olmuşdur. Qəymətli palod ağacları, çinar ağacları və bu cinslərə daha çox üstünlük verilir. Eyni zamanda palod toxumlarını da biz burada ə, ə, əkin ə, məsələlərində iştirak, ə, istifadə edirik. Palod, deyək ki, ağcaqayın, fısdıq, jöyrüş Və biz ümumiyyətlə nəzərdə tuturuq ki, gələcəkdə torpaqlarımız e, müvafiq demək təhlükəsizlik tədbirləri görüldükdən sonra daha geniş ərazilərdə bu işi icra edəyik müasir standartlara uyğun damcılama suvarma şəbəkəsi ilə bir növ bir növ bütün müasir standartlara uyğun geniş e, məqtaslı işlər görüləcək və möhtərəm prezidentimizin də dediyi kimi böyük qayıdışın tərkib hissələrindən biri də ekologiya ətraf mühitin sağlamlaşdırılması istiqamətində görülən işlər olacaqdır. Ümid edirik ki, bu əkin mövsümündə nə qədər imkanımız olacaqsa, biz bu ərazilərdə bu əkin tədbirlərini davam etdirəcəyik.